Davam edirik. Elə bir müddət əvvəl işıqlandırdığımız bir problemlə söhbət Binəqədi rayonu ərazisinə düşən Bakı-Şamaxı yolunun lazımi səviyyədə işıqlandırılmamasından gedir. Təmirdən sonra bu amil yolda nədənsə unudulub. Nəticədə bəllidir, sayı artan qəzalar, yolu görməyən sürücülər və yolu keçərək qəzaya uğrayan piyadalar. Əlaqədar qurumlar bəs bu məsələyə nə deyir? Məsələni gecə növbətçimiz Ruslan Eldaroğlu araşdırmağa çalışıb. Bakı-Şamaxı yolunun Binəqədi rayonu ərazisinə düşən hissəsi deyəsən hər kəsin yadından çıxıb. Əlbəttə, söhbət magistralın işıqlandırılması və insanların rahat mənzil başına çatmasından gedir. Sultəpə qəsəbəsini iki hissəyə bölən şosenin kənarları adamın lap gözünü oxşayır. Digər ki, yaradılan yaşıllığın işıqlandırılması işləri zamanı yoldakı elektrik dirəklərinə enerjinin ötürülməsi unudulub. Bu isə piyadaların vurulması, sürücülərin isə məsuliyyətə cəlb edilməsinə şərait yaradır. Yol geçsən bir qəfil keçid yox, çıxır qabağıva, qalırsan belə. Nə deyim, bir dənə işıq yox, bir dənə piyada keçidimiz yox. Hər ayda heç olmasa 2-3 nəfəri maşın vurur burada. Qəsəbə sakinlərinin sözlərinə görə yolu Allah milinə keçirlər. İstədikləri isə həm işıqlandırma, həm də yerüstü piyada keçidlərdir ki, ona da neçə illərdə həsrət qalıblar. Xətləri də qoyublar ora, ancaq işarəsi yoxdur. Gələn maşın ilə basır keçir, ondan sonra hələ 2 dənə adam vurulub burada. Adi işıqlandırıla da bilər, adi svetfor da qoyula bilər. İndi svetfor ola bilməsə də keçiş ola bilər. Məsələ ilə bağlı Binəqədi rayon icra hakimiyyəti ilə əlaqə saxlamalı olduq. Qurumun mətbuat xidmətinin rəhbəri Nuridə Allahverdiyeva şifahi olaraq bildirdi ki, məsələdən xəbərdardılar. Amma istər yolun işıqlandırılması, istərsə də piyada keçidlərlə bağlı işlər rayon icra hakimiyyətinin deyil, aidiyyatı qurumların ixtiyarında olan məsələdir. Onun sözlərinə görə bu barədə icra hakimiyyəti olaraq bütün məlumatları və problemləri ünvanına çatdırıblar. Sakinlərə isə yalnız ümid etmək qalır.